Baxın, iki insan bir-birinə uyğun olmayanda avtomatik bir-birinə mane olmağa başlayır. Və onu görəndə qıcıqlanırsan, onu görəndə maneə kimi görürsən, onu görəndə sənə uyğunsuz və lazımsız bir məxluq kimi hiss eləyirsənsə, əlbəttə ki, daxilində pasiv aqressiya formalaşır və çox zaman insanlar bu pasiv aqressiyanı gəlirə çevirirlər. Bu nə deməkdir? Yəni mən aqressivəm, aqressivləşirəm o insana qarşı və onunla çaxnaşmamaq üçün, yəni belə deyirlər də, ağcaqanadı öldürməmək üçün gedirəm iş görürəm. Bu cürə bir şey. Yəni onunla çaxnaşma yaşamamaq üçün, problemin gözünün içərinə baxmamaq üçün, ayrılmamaq üçün, problemi deməmək üçün, çözməmək üçün mən gedirəm pul qazanmağa. Elə ona görədir ki, bir çox insan 7-24 işi ilə məşğuldur. Bütün gücünü işinə verib, amma münasibətlərə heç birini necə xərcləmir. Məsələn, görüşlər, macəralar, cinsəllik, gözəl bərabərlik, hədiyyələr, qucaqlaşmalar, tez-tez telefon zəngləri ya da tez-tez bərabər yemək, birlikdə zaman keçirmək, yenə də deyirəm, televizora baxmaq və s. və s. Birlikdə keçiriləcək ən primitiv, hətta ödəniş belə tələb eləməyən bir çox şeyləri bərabər etmirlər. Və bütün buradan qalan enerjini, münasibətə sərf edilməli olan enerjini partnyorlardan biri və ya hər ikisi xərcləyir pul qazanmağa. Belə olduğu təqdirdə iki insan bir-birinə ruh eşə deyilsə belə, zənginləşə biləcək partnyorlar deyillərsə belə, hər iki insan da bir-birinə olan qəzəbindən başlayır pul qazanmağa.